Bismillahirrahmanirrahim ve bihinəstain ve huve hayr nasire ve muin. Əziz İslam salamından salamlayıram. Allah oruclarınızı qəbul əsləsin inşallah. Daramazan ayda çıxmağına bir şey qalmayıb. Verdiyiniz əhsanları, qıldınız namazları, ibadət və itaatlərinizi Mutalalla inşallah qəbul eləsin. Demək, demək istədiyim nə idi? Çox vaxtınızı olmayım bildiyimizə görə İslam şəriətində ibadətimizdə itaatimizdə Allahın çox böyük bir hikmətləri var, çox böyük sirləri var. Biz bəzən bu sirlərin zahiri görünüşünü görürük və batını görünüşünü görmürük. Məsələn, namaz kimi, oruc kimi, əmr bə məruf, nəhiz münkar kimi ibadətlərin zahiri görünüşünü görə bilərik, lakin paxtının görüntüsünü görə bilmirik. Və eləcə də məsum imamların, məsələn, adlarında, künyələrində özlərinə məxsus bir hikmət var idi, özlərinə məxsus bir sirr var idi. <coughs> peyğəmbərimizin e, künyəsi barəsində bəzən sual olunur ki, peyğəmbərimizin künyəsinin e, hikməti nə idi, sirri nə idi? Biz zahirdə bilirik ki peyğəmbərimizin Qasim adında oğlu olub və o uşaq vaxtı dünyasını dəyişib və peyğəmbərimizin künyəsi Əbu Qasimdir. Yəni zahiri baxış budur. Lakin bir gün İmam Sadiq əleyhissalamdan bir nəfər sual eləyir. Peyğəmbərimizin künyəsinin hikməti, sirri barəsində sual eləyir. Sual eləndə İmam Sadiq (ə.s.) cavab verir ki, bunu çünki peyğəmbərlərimizin oğlunun adı Qasim idi. Sual verən bir daha təzədən sual eləyir, deyir ki, bəs biz bunun mənasını bilirik. Bundan artıq mənasını istəyərdik bilək. İmam buyurur ki, Qasim sözünün mənası ayıran deməkdir, qismlərə bölən deməkdir. Bu söz Hzrətəli haqqında çələfdir. Yəni Qasim, Qasəmü əhləl-cənnə və əhləl-cəhənnəm. Cənnət və cəhənnəm əhlini bölən. Dem-i təala Allah Hzətəni uşaq vaxtı verdi peyğəmbərimizə. Peyğəmbər özü onu tə'lim və tərbiyə elədi. Özü böyükdür. Deməli peyğəmbərimiz onun olduq ustası, Hzrətəli də olduğunun tələbəsi. Hər tələbədə öz ustadının oğlu sayılır. Deməli bu Qasim Hazretənin haqqındadır. Allah inşallah bizləri Əhləbeyt qapısında ölənə kimi xidmətçi qərar eləsin. O günahlarımız ki, Əhləbeytdən bizləri uzaq salır. O günahlarımıza əff eləsin inşallah. Assalamu alaykum və rahmetullah.